Prezident İlham Əliyevin iştirakı ilə keçirilən iqtisadi məsələlərə əsr olunmuş müşavirədə ölkənin hazırki iqtisadi vəziyyəti ilə bağlı rəqəmlər açıqlandı. Məlum oldu ki, ilin əvvəlindən iqtisadi inkişaf gözlənilən səviyyədədir. İqtisadi artım 4,3% təşkil edib. Qeyri-neft sektoru 7% artıb. Müşavirədə çıxış edən dövlət başçısı bildirdi ki, xarici sərmayələrin cəlb olunması üçün, xüsusilə qeyri-neft sektoruna cəlb edilməsi üçün bir çox təşviq layihələri həyata keçirilir və investisiyaların məhz adam başına düşən həcminə görə Azərbaycan qabaqcıl ölkələr sırasındadır və qeyd edək ki, bir müddət əvvəl hesabat verilmişdi və açıqlanmışdı ki, Asiya İnkişaf Bankı Azərbaycanın 2024-cü il 3-cü iqtisadi artım proqnozunu yaxşınlaşdırıb və nəticədə aprel proqnozlarında 1,5% bəndi artıraraq 2,7%-ə yüksəldi. Belə bu haqda danışacağıq və studiyamızın qonağı iqtisadçı Samir Heydərovdur. Samir müəllim, salam, xoş gəlmişsiniz. Xoş gördüm. Samir müəllim, İqtisadi müşavirədən biraz söhbət açaq, çünki bir növ təhlilli yanaşaq, bir iqtisadçı kimi proqnozlarınızı istərdim eşidək. Çünki iqtisadi artım 4,3% belə deyək, təşkil edib və qeyri-neft sektorunda artım xüsusi diqqət çəkir ki, bu da 7%-dir. Azərbaycan dünyada çox, belə deyək, neft istehsalçısı kimi də tanınır və daha çox Azərbaycan, bəlkə də dünya ölkələri sırasında danışanda Azərbaycandan neft yada düşür, neft istehsalçısı kimi tanınır. Lakin biz eyni zamanda qeyri-neft sektorunun inkişafına da çox böyük önəm veririk. Yaxın gələcək üçün, bax, bu iqtisadi müşavirədən sonra keçirilən iclasdan sonra proqnozlar nədən ibarətdir? Təşəkkür edirəm sualınıza görə. İlk öncə bugün bildiyimiz kimi vətən müharibəsinin başlanması tarixi kimi yadda qalmışdır. Anım günüdür. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onlar öz əziz canlarını fəda edərək Azərbaycanın 20%-ni işğal altından azad etmişlər. Ruhları şad olsun. Sualınıza gəldikdə qeyd etmək istəyirəm ki, həqiqətən cənab prezidentin rəhbərliyə etdiyi müşavirədə ölkənin iqtisadi yekunları ilə bağlı bir çox əsas məsələlər qeyd olundu. Ölkənin sizin də qeyd etdiyimiz kimi ümumdaxili məhsulunun 4,3%, qeyri-neft sektorunun 7% artması, inflyasiyanın 1,1% səviyyəsində olması. Bir daha ondan xəbər verir ki, dünyada baş verən mürəkkəb geopolitik vəziyyətin olmasına baxmayaraq, Azərbaycan öz dayanıqlı iqtisadi inkişafını davam etdirməkdədir. Təbii ki, burada qarşıda duran bir çox hədəflər var. Azərbaycan bu hədəflərə doğru irəliləməkdədir. Qeyri-neft sektorunun inkişafı istiqamətində ölkədə əlverişli investisiya mühiti yaradılmışdır. Bundan bağlı ölkədə 6 sənaye parkları mövcuddur ki, və burada da bir çox rezidentlər investisiyalar yatırmışdır. İşğaldan azad olmuş torpaqlarda Ağdam sənaye parkını biz qeyd edə bilərik ki, burada da 27-dən çox rezident fəaliyyət göstərir ki, və bu müddət ərzində həmin bu sənaye parkında 1800-ə qədər iş yerinin açılması planlaşdırılır. Artıq 300-dən çox daimi iş yeri orada mövcuddur. Bundan başqa, biz bilirik ki, sizin də qeyd etdiyiniz kimi Azərbaycan bir neft ixrac edən ölkə kimi OPEC Plus formatında da iştirak edir. Dünyada OPEC-in neftin hasilatının artırılması ilə bağlı bir qərarı vardır. 180 min ton sutqalıq barel 180 min barel sutqalıq artırılması qeyd olundu Səudiyyə Ərəbistanı tərəfindən. Eyni zamanda OPEC Plus ölkələrinin də neftin hasilatının artırılması ilə bağlı bir qərarın verilməsi gözlənilir. Oktyabrda Rusiyanın baş nazirinin müavini Aleksandr Novakın qeyd etdiyi kimi OPEC Plus ilə OPEC ölkələrinin arasında bir görüş olacaqdır. Ümumiyyətlə, OPEC və OPEC Plus ölkələri arasındakı razılıq, 2016-cı ildə əldə olunan razılıq neftin hasilatının məhdudlaşdırılması istiqamətində idi. Bu da neftin qiymətinin dünya bazarında sabit saxlanması ilə bağlı idi. Amma biz son aylar görürük ki, Səudiyyə Ərəbistanı hədəflənən 100 dollarlıq hədəfdən imtina etməkdədir və o, yenidən bazarda öz payını artırmaq üçün sutqalıq 180 min barelə qayıtmaq fikrindədir və onlar dekabr ayından hasilatı artıracaqlar. Azərbaycanda da qədim bir neft ixrac edən ölkə olduğu kimi neft hasilatı son 14 ildə davamlı olaraq azalmaqdadır. Cənab Prezident də müşavirədə bunu qeyd etdi ki,
xarici şirkətlərlə bu haqda söhbətlər aparılıb və onlar söz veriblər ki, neftin hasilatının sabit saxlanması istiqamətində əllərindən gələni edəcəklər. Əsasən burada Azəri-Çıraq günəşli yatağıdır ki, o Azərbaycanda sahildən 120 km şərqdə yerləşir. Əsasən burada operator şirkət İngiltər, Böyük Britaniyanın BP şirkətidir. Əsas səhəmdar da Böyük Britaniyanın BP şirkəti, Azərbaycanın dövlət neft şirkəti və Macaristan MOL şirkətidir ki, BP şirkəti və onun qazma üzrə vitse prezidenti qeyd etmişdi ki, bizim tərəfdaşlarımız bizi dəstəkləyir. 17 quyu keçən il qazılmışdır. 18 quyunun da istismara verilməsi planlaşdırılır. Düzdür, Azəri-Çıraq günəşli yatağı ilə bağlı qeyd etmişdi ki, bu yataqlar köhnədir, amma onlar əllərindən gələn edəcəklər ki, hasilat sabit olaraq saxlanılsın. Ən böyük həcm Azəri-Çıraq günəşli yatağında 2010-cu ildə qeyd alınmışdır. 40,2 milyon ton neft hasil edilmişdir. Amma 2023-cü ilin göstəricilərində biz görürük ki, Azərbaycan neft hasilatı 30,2 milyon ton olmuşdur ki, bunun da 25,2 milyon tonu ixraca çıxardılmışdır. Konsorsium tərəfindən 22,1 milyon ton, geridə qalan isə dövlət neft şirkətinin payına düşür. Yəni, qeyd etdiyimiz kimi, əsasən burada hasilatın azalması Azəri-Çıraq günəşli yatağında qeydə alınmışdır və burada da əsas operator şirkət Böyük Britaniyanın BP şirkətidir və aparılan danışıqlar onu göstərir ki, ümidvarıq ki, növbəti illərdə hasilat sabit qalacaqdır və Azərbaycan neft gəlirlərini artıra biləcəkdir. Dövlət başçısı eyni zamanda xarici sərmayələrin cəlb olunması istiqamətində, xüsusilə qeyri-neft sektoruna cəlb edilməsi istiqamətində bir növ təşviq proqramının olduğunu da qeyd etdi. Bu barədə istərdim məlumat verir. Bir də ümumiyyətlə biz artıq bu haqda danışdıq, neft sektoru, qeyri-neft sektoru dünya ilə müqayisədə və yaxud da OPEC-in bununla bağlı qərarları. Bax, bunu istərdim ki, bir növ şərh edəsiniz. Təşəkkür edirəm sualınıza görə. Qeyd etdiyiniz kimi Azərbaycanda qeyri-neft sektoru istiqamətində çoxlu böyük işlər görülür. Stimullaşdırma paketinə daxil olan Azərbaycan sahibkarları hökumətin elan etdiyi güzəşlərdən yararlana bilirlər. Belə ki, onlar ölkəyə idxal etdikləri texnoloji avadanlıqları üçün hər cür vergilərdən azaddır. Həm əlavə dəyər vergisindən, həm torpaq və əmlak vergisindən, eyni zamanda mənfəət vergisinin 50%-dən azaddırlar. Bu nöqteyi nəzərdən Azərbaycanda investisiya mühiti yüksək bir səviyyədədir və heç təsadüfi deyil ki, Azərbaycan 2024-cü ildə top 7 ölkə arasında yer ala bilmişdir. 2023-cü ilin göstəricilərinə görə Azərbaycana 6,3 milyard dollarlıq bir investisiya yatırılmışdır. Ümumiyyətlə, 20 ili götürdükdə Azərbaycana 310 milyard dollarlıq investisiya yatırılmışdır ki, bunun da 3-də 2-si, yəni 200 milyard dollara yaxını əsasən real sektora yatırılmışdır. Bu, bir daha ondan xəbər verir ki, Azərbaycanda xarici investisiyaların yatırılması üçün əlverişli bir mühit yaradılmışdır hökumət tərəfindən. Qeyd etdiyiniz kimi, Azərbaycan bir neft ölkəsi olsa da, amma neft ölkəsi ilə yanaşı qeyri-neft sektorunun inkişafı istiqamətində də hər zaman inkişafı, istehsalı təşviq edici fəaliyyətlər həyata keçirdir və qeyd olunduğu kimi, cənab prezident də burada qeyd etdi, Azərbaycan bu istiqamətdə hər zaman öz fəaliyyətini göstərir və Azərbaycan makroiqtisadi göstəriciləri yüksək səviyyədədir. Belə ki, Azərbaycan xarici borcu ümumdaxili məhsula nisbətdə 7,5%-dir, 5 milyard dollardan bir qədər çoxdur. Yəni, Azərbaycan bir günə belə bu öz xarici borcunu ödəyə bilər. Və bütün bunlar ondan xəbər verir ki, Azərbaycan makroiqtisadi göstəricilərini yaxşılaşdırılmaqla yanaşı, eyni zamanda sosial siyasətə çox böyük önəm verir. Baxmayaraq ki, Azərbaycanın hərbi sənaye potensialının artırılması istiqamətində bir siyasi qərar vardır. Bu yaxın günlərdə, bu günləri ADEX hərbi sərgisi bitdi. Mən də orada iştirak etdim. Həqiqətən Azərbaycan hərbi sənayenin istehsalını gördükdə, həqiqətən fərəhlənirsən, dost və qardaş ölkələrdən müştərək istehsalını gördükdə, bilmək olur ki, Azərbaycan yaxın illərdə dünyanın barmaqla sayılabiləcək hərbi qüdrətli ölkələrinin siyasına daxil olacaqdır. Bununla yanaşı Azərbaycan sosial siyasətə də çox böyük önəm verir. Sosial siyasət istiqamətində Azərbaycanda son 5 ildə bir neçə paket, sosial paket vardır ki, bunun istiqamətdə Azərbaycanda minimal əmək haqqı, minimum pensiyanın həddi artırılmışdır və qarşıdakı büdcə zərfində də sosial xərclərin birinci olacağı ehtimal olunandır. Hətta bəzi mənbələrə görə, bəzi ekspertlərin qeyd etdiyi kimi minimal əmək haqqı
400 manata deməli, minimum pensiyanın həddi isə 280 manatdan 320-330 manata qədər artırıla bilər. Bilir ki, dünyada çox mürəkkəb geopolitik vəziyyətdir. Neftin qiyməti birbaşa təkcə tələb-təklif modelindən deyil, siyasi proseslərdən də çox asılıdır. OPEC və OPEC Plus təşkilatı birlikdə dünya neft hasilatının 50%-ni, neft ehtiyatlarının isə 90%-ni əlində tutur və onlar qərara gəlməklə, neftin qiyməti və hasilatı ətrafında deməli, razılığa gəlməklə neftin qiymətini sabitləşdirə bilirlər. Əvvəllər OPEC və OPEC Plus bir-birinə rəqib təşkilatları idi. OPEC 13 ölkədən ibarət idi, Angola çıxması ilə 12 ölkə qaldı. Amma OPEC Plus isə 10 dövlətdən ibarətdir. Azərbaycan da burada təmsil olunur Rusiya ilə qarşı. Daha çox OPEC Plus Rusiyanın dominant olduğu bir birlikdir. OPEC isə daha çox təşkilatlanmış bir birlik kimi, təşkilat kimi yadda qala bilər və burada isə əsas dominant ölkə Səudiyyə Ərəbistanıdır. 2016-cı ildən sonra onlar hasilatla bağlı deməli, eyni qərara gəldilər, anlaşma imzaladılar Viyana konferansında və sutqalıq hasilat 32,5 milyon barelə endirildi. Sonrakı illərdə bu 33 milyon barel oldu və indi onlar qərara gəlirlər ki, bu 2050-ci ilə qədər sutqalıq hasilat 50 milyon barelə qədər artırılsın. Amma biz onu da digər tərəfdən bilirik ki, Rusiya Federasiyası hasilatın məhdudlaşdırılmasında maraqlıdır ki, qiymətlər yüksəkdə olsun. Və bu başnazirin dediyi ki, biz oktyabr ayında görüşəcəyik və bu istiqamətdə biz müzakirələr aparacaq. Və o da qeyd etmişdi ki, bu hasilatın məhdudlaşdırılması planın tərkib hissəsidir. İndiki deməli, hasilatın artırılması. Əslində, hasilatın indiki artırılması çox cüzi bir artırılmadır. Zənn etmirəm ki, bu qiymət elə də təsir göstərə. Buna baxmayaraq, burada digər faktorlar da bir-birinə təsir göstərir. Digər üçüncü qüvvələr Səudiyyə Ərəbistanından Rusiya Federasiyası arasındakı fikir ayrılığının olmasında maraqlıdır. Bunun haradasa orta dəhlizlə də bağlılığı var. Bilirik ki, orta dəhlizə maraqlı olan ölkələr var və maraqlı olmayan ölkələr var. Səudiyyə Ərəbistanı, yəni Ərəb dünyası da logistika yollarının, marşrutlarının, ticarət yollarının məhz Ərəbistandan keçməsində maraqlıdır. Hindistan, Səudiyyə Ərəbistanı və Afrika ölkələrinə gedən marşrutun, hətta orada deməli, top 20-nin konferansı keçirilmişdi. Amerika Birləşmiş Ştatlarının prezidenti də Biden də orada iştirak etmişdi. Orada onlar razılıq əldə etmişdilər. Və bilirik ki, Rusiya Federasiyası Husi yaraqlarına uzaq mənzilli raketlərin verilməsi ilə bağlı, danışıqlar aparılması ilə bağlı informasiyalar sızmaqdadır mətbuatda. Bu, bilirik ki, Husi yaraqları Səudiyyə Ərəbistanında yeri gələndə raketlər atıb. Amma bütün bunları mən qeyd etmək istəyirəm ki, birbaşa bunu qeyd etməsələr də haradasa bir əlaqə yaratmaq mümkündür bunlar arasında. Amma Səudiyyə Ərəbistanı və onun energetika naziri əvvəllər də qeyd etmişdi ki, baxmayaraq ki, biz hasilatın məhdudlaşdırılmasında razılığa gəlmişik, Rusiya Federasiyası bu razılığı hansısa hallarda pozur. Çünki biz bilirik ki, 4 bazar var iqtisadiyyatda, neft bazarı oligopol bazar tipinə aiddir. Çünki burada iri istehsalçılar qiymət və hasilatda razılaşıblar. Adətən belə bazarlarda qiymət tələb və təklif modelinə görə deyil, iri istehsalçıların razılığı əsasında formalaşır. Amma bunlar arasında razılıq pozularsa, qiymətin aşağı düşməsi qeydə alınacaqdır. Mən demək istəmirəm ki, indi burada razılıq pozuldu, amma razılığın pozulması istiqamətində hansısa simptomlar görünür. Yəni, arzu olunmaz bir haldır. Çünki biz milli ixracımızın əsas payı neft ixracına düşdüyünə görə qiymətin aşağı düşməsi təbii ki, Azərbaycanın iqtisadi maraqlarına cavab vermir. Bu nöqtəyi nəzərdən bütün bunları qeyd edərək qeyd etmək istəyirəm ki, təbii ki, Azərbaycan hökuməti neft ixracı ilə yanaşı, neft sektoru ilə yanaşı, geri neft sektoru istiqamətində də illər ərzində çox böyük işlər görüb və cənab prezident heç təsadüfi deyil ki, qeyd etdi ki, bizdə neft hasilatı aşağı düşsə də geri neft sektorundakı artım bunu kompensasiya etmişdir və bu baxımdan Azərbaycan 2024-cü ilin ilk yarısında da ümumdaxili məhsuldakı artım 4,3-dür, hansı ki, bir çox inkişaf etmiş ölkələrdə mənfi ümumdaxili məhsul
vardır, dinamikası vardır. Yalnız Avropa Birliyində Polşana çıxmaq şərti ilə Amerika Birləşmiş Ştatları, İndoneziya çıxmaq şərti ilə 3%-i keçən ümumi daxili məhsul artımı göstərən ölkə yoxdur. Azərbaycan da həmin ölkələr sırasındadır. Sanırım, qeyd etdiyiniz məqamları nəzərə alsaq, biz deyə bilərikmi ki, bu proseslər fonunda Azərbaycandakı neft hasilatının aşağı düşməsi, nöqsanların aradan qaldırılması istiqamətində danışıqların aparılması və buna səbəb olan amillər də elə məhz bunlardır. Yoxsa tamam başqa fərqli istiqamətlərdə də nöqsanlar və yaxud da səbəblər var? Bilirsiniz, burada əsas operator şirkət BP şirkətidir. BP şirkəti Azərbaycandan əməkdaşlığı, bilirsiniz, Azərbaycan müstəqilliyi qazandıqdan bir iki il keçdikdən sonra 94-cü ildən başlayır. Və Azərçıraq günəşli yatağı Azərbaycan hasilatının 59%-i məhz həmin yatağın üzərinə düşür. Amma bununla yanaşı biz həm də eyni zamanda təbii qaz ixracatçısıyıq. Bizim təbii qaz ixracatımız, demək olar ki, neft ixracatımızı artır. Azərbaycanın 2022-ci ildə neft gəlirləri, təbii qaz gəlirləri eyni olmuşdu. Yəni ki, təbii qazın qiymətinin dünya bazarında həddindən artıq artması Rusiya-Ukrayna müharibəsi səbəbi ilə. Amma indi də təbii qazın qiyməti ensə də, yəni o qədər də enməmişdir və yenə də bizi qane edəcək səviyyədədir. Azərbaycan öz ixraz arealını artırır. Təbii ki, problemlər var, bunu heç kəs inkar edə bilməz. Problemlər obyektiv səbəbləri də var. Biz bilirik ki, Azərçıraq günəşli yatağında iki lay vardır. Onlardan biri fasilə layıdır, məsələn üçün. Orada quyuların dərinliyi 3230 metrdir. Amma biz bilirik ki, BP şirkəti dünyanın digər ölkələrində qazma işi ilə məşğuldur. Orada elə quyular var ki, 5000-6000 metri keçir. Ona görə zəhmət çəkib bu işlə bir daha da diqqətli olmalıdırlar və hasilatın enməsində maraqlı deyil, hasilatın sabit saxlanmasında maraqlı olmalıdırlar. Hər halda biz uzun illərdir ki, deməli, əməkdaşlıq edirik. Və ümidvaram ki, gələn illərdə biz hasilatın sabit saxlanmasını müşahidə edəcəyik. Sayın müəllim, 2025-ci ilin dövlət büdcəsi müzakirə olunur və yaxın vaxt ərzində Prezident İlham Əliyevə də təqdim olunacaq. Və əsas istiqamətlər hərbi sənaye, eyni zamanda təhsil, Qarabağ və Şərqi Zəngəzurdur. Lakin bir növ bu büdcəyə daha ətraflı yanaşsaq, bizim növbəti ildən dövlət büdcəsindəki hədəflərimiz və perspektivlərimiz nədən ibarətdir? Sizin də qeyd etdiyiniz kimi, hər zaman Azərbaycansın, azad olunmuş torpaqların bərpa-quruculuq işləri prioritet olmuşdur vətən müharibəsindən sonra və bu istiqamətdə milyardlarla dollar vəsait yatırılmışdır. Hal-hazırda bizim köçkünlərimiz də ora qayıtmaqdadır. Bununla bağlı Azərbaycanda bu ilki büdcə zərfində hərbi xərclər də müəyyən qədər azalmışdır, çünki lazım olan xərclər edildikdən sonra onların cüzi da azaldılması məqsədə uyğundur. Amma buna baxmayaraq, sosial xərclər ilk sırada durur. Baxmayaraq ki, biz hərbi sənaye potensialımızı artırılması Azərbaycan prioritet kimi qarşısında məqsəd qoymuşdur. Amma bu illər ərzində, son 5 ildə bir neçə paket, sosial paket olmuşdur ki, və davamlı olaraq Azərbaycanda minimal əmək haqqı, minimum pensiyanın həddi biraz öncə də qeyd etdiyim kimi hər zaman artırılır və bundansa artırılması gözləniləndir və təbii ki, Azərbaycan hökuməti hər zaman Azərbaycan xalqının sosial vəziyyətini prioritet hesab etmişdir və bununla yanaşı Azərbaycan hökuməti bərpa quruculuq işlərini də bununla yanaşı həyata keçirir. Sanırım, inflasiyaya da toxunmağınızı istəyirəm. İnflasiya ilin əvvəlində cəmi 1%-dən bir qədər çox olub və burada eyni zamanda rəqəmlərə baxanda gələn minimum əmək haqqı və minimum pensiyalarında artırımı nəzərdə tutulur. Bununla bağlı Prezident İlham Əliyev Milli Məclisin 7-ci çağırışında ilk iclasında qeyd etdi. Lakin dövlət başçısı eyni zamanda müşavirədə vurguladı ki, bütün bunlara baxmayaraq biz həssas təbəqə sayılan vətəndaşlarımızın da rifah halının yaxşılaşdırılması sosial islahatlar paketini davam etdirəcəyi söz. Sosial mövzuya toxundunuz dövlət büdcəsi ilə bağlı hissədə. Lakin bu bizim perspektivlərimiz nəzərdən keçirilərək sosial paket nə qədər dövlət üçün 2025-ci ildə xalq üçün önəmli bir yerdə dayanır? Tamamilə doğru buyursunuz. Azərbaycanda inflyasiya dərəcələri qənaətbəxş səviyyədədir əvvəlki illərə nisbətən.
Bilirsiniz ki, 2022-ci ildə Rusiya-Ukrayna müharibəsi səbəbilə enerji daşıyıcılarının qiymətində kəskin sürətdə artım oldu. Təbii ki, bu Azərbaycan neft-qaz gəlirlərinə də təsir göstərdi. Və bu da böyük bir valyuta kütləsinin ölkəyə daxil olması və ölkənin xərclərinin artırılmasına təsir etməyə bilməzdi. Bu, təbii ki, gözlənilən inflyasiya növündən bir inflyasiya idi ki, və bu da təbii ki, Azərbaycan həm ümumidaxili məhsulunda öz əksini göstərdi, eyni zamanda Azərbaycanda xərclərin artırılmasında öz əksini göstərdi və biz daha çox inflyasiyanı idxal etdik. Çünki bizim bir çox məhsulları idxal etməyimiz bu göz qabağındadır və idxal olunan məhsulların qiymətinin xaricdə artması, eyni zamanda Azərbaycanda da həmin məhsulların istehlakçılara təqdim olunmasında baha qiymətə səbəb olur. Bu da inflyasiya göstəricilərinə təsir göstərirdi. Amma son il, yəni ki, bu 2024-cü il müddətində həm enerji daşıyıcılarının qiymətində bir enmə müşahidə olunur. Bilirik ki, neftin bir barilin qiyməti 70 dollar civarındadır. Və bu da özünü təbii ki, dünyadakı son məhsulların qiymətində göstərir və inflyasiya qiymətləri də bizi qane edən səviyyədədir. Bununla yanaşı, ölkəmiz inflyasiya aşağı olsa da, cənab prezident də qeyd etdi ki, biz sosial xərclərimizi də artırırıq və bu da əhalinin real gəlirlərinin artması ilə nəticələnəcəkdir. Halbuki biz bilirik ki, pensiyalar və əmək haqqları bu inflyasiya ilə indeksasiya olunur. Baxmayaraq ki, inflyasiya dərəcələri çox aşağıdır, amma bununla yanaşı 2025-ci ilin büdcəsində də, büdcə zərfində də pensiyaların və minimal əmək haqqının artırılması nəzərdə tutulur ki, bu da əhalinin real gəlirlərin artması ilə nəticələnəcəkdir və Azərbaycan hökuməti hər zaman qeyd etdiyim kimi sosial siyasətə çox böyük önəm verir və bununla bağlı hər zaman bir neçə paketlər imzalanmışdır və bu nöqtəyi nəzərdən Azərbaycan xalqının sosial vəziyyəti son 20 ildə dəfələrlə artmışdır və bütün bunlar Azərbaycan hökumətinin xalqın sosial vəziyyətinin yaxşılaşdırılmasına diqqətinin bir daha bariz nümunəsidir. Samir müəllim, çox sağ olun, təşəkkür edirik. Studiyamıza gəldiniz və suallarımızı cavablandırdınız. Qeyd edim ki, studiyamızın qonağı iqtisadçı Samir Heydərov idi və biz onunla birlikdə Prezident İlham Əliyevin iqtisadi yekunlara dair müşavirəsini və ümumiyyətlə həmin müşavirədə müzakirə olunan mövzuları təbii ki, Azərbaycanın iqtisadi potensialını və eyni zamanda həm neft sektorunda, həm qeyri-neft sektorunda həyata keçirdiyi prosesləri müzakirə etdik.